Daxili İşlər Nazirliyi deputat Tahir Kərimlinin ölümlə hədələnməsi barədə yaydığı videoya münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev Oxaz açıqlamasında daxili işlər orqanlarına deputat Tahir Kərimli tərəfindən ölümlə hədələndiyi barədə hər hansı şikayət xarakterli müraciət daxil olmadığını bildirib. Qeyd edək ki, dünən deputat Tahir Kərimli oyuncaq əjdaha ilə video çəkib və onu ölümlə hədələyən şəxslərə səslənib. Ey məni ölümlə hədələyən, sən məni öldürməklə adi bir insanı ortadan götürəcəksən, amma mənim yerimə minlərlə oğul yetişəcək ki, onlar dövlətimizi daha da irəli aparacaq. Sən heç kimsən deyə o bildirib. Həmin videonu təqdim edirik. Ey məni ölümlə hədələyən oğlan, sən məni öldürməklə adi bir adam aradan götürəcəksən. Ancaq mənim yerimə minlərlə oğullar yetişəcək ki, onlar daha mərd, dövlətimizi daha irəli aparacaq, millətimizi daha ucalağa edəcək və sən heç kimsən. Mən təkcə 10 milyon deyiləm. Mən keçmişdə qüdrətli dövlətlər qurmuş və gələcəkdə də qüdrətli dövlətlər quracaq. Uzun 50 milyonluq böyük bir millətin nümayəndəsiyəm. Mən milyar canlılıq, imanlı İslamın nümayəndəsiyəm. Mən zərzəzvan kimi dünyəli böyük itirədən 300 milyonluq ülkün nəvəsiyəm. Mən Savalanam, mən Səhəndəm, mən Qafqazam, mən Elbrusam. Mən gözəl Azərbaycanam, mən Dərbəndəm, mən İravanam, Təbrizəm mən, Urmuyam mən, Ərdəbiləm, Bakıyam mən, Şamaxıyam, Gəncəyəm, Lənkəralam mən. Sən mən götürməklə nəyi yazdın, neyəcəksən? Mənim millətim yenə geri göyü titirəcək, yatmış vulkandı bir gün püskürəcək, dünya öz izin qoyacaqdır. Nə olan şeydi bir ömür? Heç bir əsr də bəs deyil, mənim tarixlərdə izim var, min illiklərdə, yüz illiklərdə izim var. Sən hər yerdə mənim ayaq izimi görərsən, əl izimi görərsən. Mən yenidən birləşəcəm, milli gücü bərpa edəcəm, təhsil elm öyrənəcəm, dünya layiq böyük bir xalq olacam. Varam, içimdə potensial var, bu olacaqdır. Gözəl Azərbaycan daim yaşayacaqdır. Bizlər isə gəldi gedərik. Bizim misiyamız o qeyrəti babalarımızdan bizə gələn qeyrəti övladlarımıza keçirməkdir. Və övladlarımıza da yaxşıları keçirmək istəyirik. Gücümüz çatan qədər. Eşq olsun Azərbaycan millətinə, ulu millətimə, gələcəyə öz damğasını qoyacaq böyük millətimə.